Əziz Azərbaycan Türk milləti və dəyərli ArazNəğız mütəxəppəlləri, başqa bir e, analiz proqramının xidmətinizdəyəm. Bu gün 2 e, məsələ haqqında istəyirəm e, xidmətinizə danışım. Birisi Məlikanlı gənc qızımız Zəhra Nəbitpurun e, həyatını itirməsidir. E, ki bu rejimin vəkili, əslində millət vəkili deyil, rejimin vəkili Ay Səlmanoğlu Xudadadənin ona təcavüzlərin nəticəsində olub. Biri də Ərdəbilin İmam Cüməsi Əi Əmilinin görən bəzi danışıqları ki, həqiqətən bu rejim bizim başımıza necə adamlar gətirib və nələr eləyir, onu xidmətinizə danışmaq istəyirəm. Amma öncəliklə bir məsələyə toxunmaq istəyirəm. Rəhmətli Aşıq Qafar İbrahimin ə e, yaxın bir zamanda həyatını itiribdi. Ə e, Təbrizdə çox e, böyük, möhtəşəm bir e, təşriq cənazə və mərasim quruldu. E, Rəhmətli Aşıq Qafar İbrahimiyə. Ə e, öncəliklə bütün millətimizə, elimizə e, sayğıdair ailəsinə başsağlığı deyirəm. E, aşıq Qafar İbrahimi e, həqiqətən bir el aşığı idi, el aşığı idi və bir il ağsaqqalı idi. Yəni sadəcə incə sənətlə, aşıq sənəti ilə ilgilənmirdi. Eyni zamanda milli hərəkəti ilə və millətimizin, vətənimizin qayğıları ilə çox yaxından ilgilənirdi. Hərəkətin eski nəsilləri, bizlər yanə belə deyək, Aşıq Qafar İbrahimini çox yaxından tanıyırdıq, ailəsini, özünü və belə deyim ki, bir çox gəncimizin Milli hərəkətə cəzb olmasında elə biri mən özüm olardanam ki, Aşık Qafarın məclislərində e, olmuşam <coughs> 1377-78-ci illərdə və Aşık Qafarın onlarla yüzlərcə mənim kimi insanın milli hərəkətə cəzb olmasında həqiqətən böyük bir təsiri var idi. E, Aşık Qafarı rəhmətlə anıram. E, umuram ki, məkanı cənnət olsun. E, ailəsinə baş sağlığı və səbr diləyirəm. Aşık Qafar həqiqətən bir el aşığı, el ağsaqqalı, bir el böyüyüydü. Eee və ümid edirəm ki, eee Aşık Qafar kimi insanlarımız, ağsaqqallarımız, böyüklərimiz çox olsun. E, yəni Aşık Qafar bir insan idi ki, e, ixtilaf dalınca getməyən, e, böyük iddialar iddiaları olmayan, hər zaman e, ətrafını E, millətini, vətənnini, davasını öncəlik verən, e, dava bitirən, aracı olan, aracılıq ediyən bir insan idi. E, düşünürəm ki, e, Aşık Qafar kimi insanlara e, vətənimizin, millətimizin çox ehtiyacı var. E, yəni e, məalesəb son zamanlarda e, biraz hərəkətimizdə dar gözlülük, biraz hərəkətimizdə E necə deyirlər, təsavvul, təsammuhdan, demokratik anlayışdan, prinsiptən, eee, uzaqlaşmalar hiss eliyirik, görürük. Mən ələsəfən yazıq ki, əlbəttə bu, eee, çox general bir şey olmasa da, bəzi belə məuridləri görürük. Yəni, eee, ağsaqqal odur ki, e, el ona ağsaqqal deyə, böyük odur ki, e, el ona böyük deyə, eee, mən böyəm, mən böy olmalıyam, mən öndə olmalıyam. Eee o olsa olmaz, bu olsa olmaz. O bilməm e, malladı, bu bilməm nədir, bu e, nəm pe savatdır, ot basavatdır, o, o nəm xaindir, bu satqındır. Eee belə şeylərlə e, təbii ki, e, yəni sadəcə davamıza yazıq olur, davamıza ziyan verir, verilir ə e, belə qeyri-demokratik prinsiplərdən, eee, davranışlardan uzaq durulmalıdır. Eee, və ən yaxşısı budur ki, hər şeyin qərarını millətə bıraxaq, millət qərar versin e, və e, həqiqətən bu açıdan da Aşıq Qafar bir nümunə idi. Eee, və e, bizim dəyərli böyüğümüz e, sayın Əziz Pürvəli də ki, son zamanlarda eee xəstəxanadadır, halı da heç müsait deyil, amma onun e, milləhərəkətin bir böyük böyüğü olaraq mesajını fəyamının oxuyurdu mən internetdə. E, yazmışdı ki, e, böyük bö, el insanı mənə, mənəmlikdən e, uzaq olmalıdır. El insanı e, elə öncəlik verməlidir e, və e, düşünürəm ki, həqiqətən də el olmalıdır əylin gözü Əzizbəyin sözü ilə desək tərəzidir. E, Büraxaq ki millət qərar versin. E, Qaralama ilə, təhrib ilə, ad qoyma ilə e, o pisdir. Buna dəymə, onu demə, onu eləmə, bunu gətir. Belə əmri fərmayışı tępədən yendirmə bir şəkildə e, məalesə bunlar olmaz. E, Kəş ki açıç qafarlarımız çox olsun bu hərəkətdə güllüx xanım Zəhra Nəvidpurun məsələsinə e, ondan öncə bu Ay Səlmanoğlu xudadadı kimdir? Bu Ay Səlmanoğlu xudadadı. E, sipahın fərmandehlərindən biridir. E, Ərdəbilin İttilahatında müdir olub, Təbrizin İttilahatında məqam sahibi olub. E, Əvəxirdə də e, rejim bunu e, nümayəndə seçib, millət vəkili seçib. Vaqeət budur ki, Demokratik bir şəraitdə, müsabi bir şəraitdə belə adamlar e, məclisin içinə yox, qapısına qədər belə gedə bilməzlər. Amma nə yazıq ki, bu e, rejimin e, siyasətləri sayəsində diktator e, necə deyellər, e, bilmirəm, yəni bu rejimin həqiqətən diktatorluqdan narət olduğu bu e, artıq buna bir mafiya demək olar. Yəni e, çünki bir oktopus kimi ölkənin iqtisadından tutmuş siyasətinə kimi hər şeyi bunlar mafiya ayı bir şəkildə yürüdürlər e, və bunun kimi bir mafiya alçaq heysiyyətsiz, əxlaqsız birini də gətirib bu millətə elidirlər millət vəkili götürür zəh vurur bir vəfat etmiş həmkarının qızını e, indi bu xanımın nəvid burun atası pastar imiş. Bu pastar da olabilsin, mən bilmirəm necə bir pastar imiş, necə bir sipahi imiş, yaxşı imiş, pis imiş. Ə, e, amma sonuçı da bir millətin bir fərdi imiş. İşimiz yoxdur onun atası necə imiş. Əvvəla Zəhra Nəvidpur özündən sorumludur, atasından sorumlu deyil. Atası da bəlkə şərəfli bir insan imiş. Pastor olanında nə olar? Bizim elə ərtəçdə, sipahda, nizamdə on minlərlə, yüz minlərlə şərəfli insanımız var ki, sabah də millətlərin yanında duracaqlar. Bu alçaq götürür öz vəfat etmiş, ölmüş həmkarının qızına zəng eləyir, deyir sənə iş verəcəyəm. Sonra ona dəfələrcə təcavüz eləyir, təhdid eləyir, e, bilməm nə eləyir, başına minləndə oyun gətirir. E, bu yazığı qız da heç bir yerə səsinə çıxırdanmır, gedir məclisə şikayət eləyir. E, məclisdə heç kim yetişmir, gedir bilmən məclisin hər hərəsətinə, gedir millət vəkillərinin şikayətinin verildiyi bir yerə iş pejurlar onunla ilgilenmədinlə deyirlər. Çıx gedi dışında alınca heç bulaşmırlar. Ta ki bu məcbur qalır ki, gəlir bu mə məsələni daşıya mətbuat, risalələrə. Ondan sonra da görə təh ölüm təhdidləri, dalbadal -dal, səsləri çıxdı, müsahibəsi çıxdı bu yazığı qızın. Ayı xudodadi açıq bir şəkildə təcavüz eləməyə bəsdəyil, minlərlə başını oyun gətirdiyi bəsdəyil. Öz həm karının, ölmüş həm karının uşağını dəfələrcə Ə e, şey elə məğrə təcavüzü, min də nə təhdidi, filanı bəs dəyl, bir də durur deyir ki, danışsan indi mən səni öldürürəm, belə eləyərəm. Bütün səs qeydləri çıxıb. İndi də ki, bu xanım qız e, evlərində ölü tapılıb. Deyirlər intihar eliyi, heç icazə verməyiblə gedə bir qalba şkafiyə götürüblər, pabra tərəmtələsi quyluyublar. Deyiblər, demə insansan çıxıtmayın. Bunu deyirlər intihar eliyib. Biz bilmirik mütəmən deyillər hardan bilirik intihar eliyib. Qoyublar ki bir kaboşka kafı olacaq, gətirəllər bir dənə səh, dəlil qoyur. Düzdür, bunların kaboşka kafiləndi hamısı yalandır. Zindanda o qədər, zindanı işkəndən ölür. Birinə deyirlər səhdilər də, birinə deyirlər e, näm özün öldürdü, birinə deyirlər qalbi durdu. Sonra da bir dənə peşəşi qanunu quzarışı verilə yalanla, aha bu adam öldü. Onlar da yalandır. Yüzlərcə belə bir nümunələr var. Amma bu yazığıq qız heç o yalandan peşişliyi qanunu raportu da düzəmlə yoxdur. Ee, i̇ndi biz bu bunun ölümünün məsulu kimdir? Əslində deyək ki, bu özün öldürüb, intihar elib. Bunun məsulu kimdir? Ayxudadadır. Ayxudadadır. İndi nəyi şürüplər? Heçzat. Əlin qolun sallayır xeybanlarda gəzir. Bu axır millətin üzünə qırmızı. Ee, yəni həqiqətən E bilmirəm indi bu Ay Səlman uxdadı da bu millətin içinə necə çıxır bu rejimin məsul vərları bu millətin üzünə necə baxırlar axı bu bilmirəm də bu zülmdən keçib ədalətsizlikdən keçib bu mafiyanın belə bir qayda-qanunu var mafiyada bir mafiyanın bir yüz bibi qıza təcavüz eləsə tutulur ona paralla bir mücavizə təliyyənlər bunlar bunların elədikləri iş mafiya mafiyada belə yoxdur he Mən ələsəf indi belə bir vəziyyətlə qarşı-qarşıyayıq. Millətimiz bu qədər açıq bir zülmünlə, açıq bir fəsadinlə, açıq bir e, mafiya açılığınınla, açıq bir e, cinayət çətəsi ilə üzbə-üzdür. E, yəni bunun tək yolu var, o da budur ki, həqiqətən görəkulların kompleksini yenidirsənə şo. Bu yazıq qız durub gedib Tehranın ən üst mərclərlə şikayət eləyib. Vağayın yoxdu, qulağısən yoxdu deyirlər. Getdüdəyən salgunun sən kimisən? Ta gəlirisən, olar isanıyı olanlar ondan sonra da gedirlər, öldürülürlər bilirsən. Deyirlər intihar olub. Heç bir təhlil yoxdu. Ay xuda dadon 50 dəfə təhdid eləyib. Biz hardan biləq onun intihar eliyib? Qoyduz qalmış şkafolar yox, getdüz apardız, tələmtələsib basdırdız. Yəni bizim bəzi millət vəkillərimiz var üzdə rejim müntəsib elib onlar amma gənə biraz olsun millətin dərdi ilə ilgilənirlər nə bilin millətin problemləri ilə ilgilənirlər millətin bəzi dərdlərini dilə gətirirlər həllə o tərəfdə daldan yesələr də qabaqda üzdə dörd də nə millətin dərdini danışırlar. Bu Aysəlman Hudadadə kimin alçaq, heysiyyətsiz, şərəfsiz, onursuz? Yəni bu adamın nə desən yaraşar. Nə desən yeri var buna? Yəni indi bunu mən bilmirəm Necə indi bu rejim, bu dövlət ay ruhani qır, qırmızı durur, hüquqi şəhrəndən danışır. Dövlət ümiddən danışır, nə hüququndan, nə mənədən danışır. Baba, siz nə qədər utanmazsınız? Nə qədər utanmazsınız? Yəni millətin üzünə necə baxırsız? Bu ay xudadadır. Yalandan bir atınız indənə deyim baba, yalandan bir heç olmasa milləti onu bel eləmirsiniz siz. Bu qədər qırmızı Bu qədər qırmızı. Amma əla siz ki İslam Cumhuriyyəti, İslam Cumhuriyyəti, İslam dövləti deyirsənsə, İslamın peyğəmbərlərinin dediyi kimi küfrlə məmləkət qabağa gedər, zülmünlə qabağa getməz. Bu zülümlər yerdə qalmayacaq. Buların hamısının hesabını verəcəksiz və mütməin bilin ki, bu millət e, siz ədalətin əlinə verəcəkdir. Ay Xudodadi və onu dəstəkləyib Q, bunu da deyim, bu xanım Zəhra Nəvid pul da bunun əvvəl məuridi deyil. Neçə dənə belə məuridləri var. Tələffül ipli rəis İtilot Təbrizdə, Ərdəbilddə bütün məm nəqətin Azərbaycanın əmniyyətin veriblər bu adamı. Peşəç millətin qızlarına təcavüz etməxtir. Hesablayın. Azərbaycanın İtilotunun müdürü Fərmanda Hisipa bu adamdı. İşi millətin qızlarına təcavüz etməkdir. Heç kim nə edibüş qaydə Taliban bucür eləmir. Baba Talibanın bir qanunu var. Əparı tərəf təcavüz edəndə başını kəsilir. Ta Taliban bucür eləmir. Əlqayda bucür eləmir. Daib baba daşın şərəfi var bullara. Vağanın şərəfi var. Luton işdə min metr idilər. Onlardan biri də ay amili. İnsanların qiyafəsi ilə qəzavət eləmək yoxdur deyil. Yəni insanların qiyafəsi ilə görək qəzavət eləməyəsən. Amma bu amilinin həqiqətən qlığından tülkülük tökülür. Yəni belə baxanda da görür bu tülküdür. Nə Azərbaycanın şərqindən, Ərdəbil'dən 4 dənə kət verəcəklər Azərbaycanın şərqiyə? Ay, nə bilim, Ərdəbil milləti töklün xiyabanlara, namusumuz əldən getdi, vətən əldən getdi, torpaq əldən getdi. Mən bilmirəm çətdir niyə verilir. Nə fərq eləyir? Təbrizin üstündə, Ərdəbil Təbrizin üstündə idi. Təbrizlə Ərdəbil bir idi. Yəni ıı, e, bəniyə Ərdəbilin adının üstündən Azərbaycan adını götürəndə ayı amili. Bəsən ölmüşdün. Səsini niyə çıxmırdın? İndi qalmısan yalandan deyəsənəm azərə dilə belə getdi, tüklü belə. Geddir. Göz boyama yalandan. Orda gedirsən E, Quzey Azərbaycanına millətinizin uşaqlar, uşaqlarını, uşaqlarını aldadırsınız, orada Azərbaycan dövlətini ləhinə təhlikə edirsiniz, orada terror çıxardırsınız. Nardaran da, Gəncədə millətinizin uşaqlarını topanca verirsiniz. Gedin orada polisi öldürün, terror eləyin. Peşələrinizdən biri odur. Oyunundan gedirsiniz Ermənistan'a əsləhə verirsiniz. Bu yondan gəlirsiz Azərbaycanlı deyirsə, ged polisi öldürdüyü. Pe Peşələrinizdən biri budur. Gətirirsiniz Azərbaycanın terroristlərini E, mən Nizdə, oralarda, Ərdəbilin orda, indi də Zəncanda ağzınıza iş verirsiniz kampularda. Deyirsiz 5000-lik xəbəri yoxdur. Peşələrindən biri budur. Ərdəbilin adın Azərbaycanın adın Ərdəbilindən götürəndə heç har dölmüşdün bəlli deyil. Astara'nı verəndə Güylana Azərbaycanın Xəzərən tibatın kəsəndə har dölmüşdün bəlli deyil. Dünən yuğreyli günü Hey, 이런 qədə deyəndə Giilanı har dölmüşdün bəllidir. Onda deyəndə, "Aha, İran'dır. Nəfər gəliyəz? İran'dır." Təbriz İranda, öy? Rəşd İranda, Təbriz İranda. Sənin sözündən bu çıxır. İndi biz anlayırıq ki, həqiqətən Təbriz İranda deyil də sizin gözünüzdə. Käş olmaya idi. Käş olmaya idi. Käş olmaya idi Təbriz İran. Ki deyil əlbəttə. Amma sizin sözündən bu çıxır. Giilanı verəndə. O yekalıqda heyranı Desə İranlı nəfər gəldi, İranlı da. 4 də nə kendi yerində Təbrizə eyva namusaldan getdi. Hədəf nə məna idi? Təbriz və Ərdəbil döyüşü çıxartmaq, Azərbaycanın özündə ixtilaf salmaq, milləti bir-birinə salmaq. Bu nəfər gəliyəcək. 4 də k Ərdəbilin üstündə olmadı, Təbrizin üstündə oldu. Ay ameli nəfər gəliyəcək. Yəni bu qədər yalan, təzvir, hoqqobazlıq, elə Səlmanuxudaddad ilə sən taysınız. Heç fərqi yoxdur. Ha Səlmanuxudaddad, Hasan. Heç fərqi yoxdur. Yenə deyirəm, qiyafədən qəzaba tələmə, xiyaqçı deyil, amma Səlmanuxudaddadın və sənin içizdəki şər üzüzə çıxıb. Üzüzdən şər yağır və sizin içizdəki o pəstlik üzüzə vurub. İkinizin qiyafəsi tülküyə bənzəyir, çaqqala bənzəyirsiz ikizdir. Heif də sizə tülkü deyək, tülküyə təhqir olur. Bu bizim millətimizin günüdür. Firind vəeplər, Müdiriyyət İttilahatı Ustan, Qull liman nəqətinin əmniyyəti, tilatı onun əlində, peşəsi millətin uşaqlarına təcavüz eləməkdir. Öz ölmüş həmkarının uşağını Azərbaycanın çəkir aparatında təcavüz eləyir. Bir dəfə yox, 2 dəfə yox, 3 dəfə yox, 5 dəfə yox orada öldürtür. Biri də ki, amilidir. Tülkü tülkü. Demir ağa, bu Xəzərin sahillərinin ən zəyliə kimin tüküdür? Astara təmiz Ərdəbil ləhcəsində danışdılar Azərbaycan türkcəsini. Demir ağa, o İranlı Ərdəbili Astaranı niyə verirsiz rəşdə? Qanunu Təxminan Köhvəri Cümhuriyyəti İslamiyə bağsan 90 km Əldəblə düşküz xul dey rəşdə. Ostalar dəvrin üstündə olmalıdır. Babasının üz yazdığı qanunla da sizə mədiləmirsiniz ki. Heç birini əməl eləmirsiniz. Hətta o vilayət fəqih ki, qanun yazmısız, onu da məməl eləmirsiniz. Vilayət fəqihinin də görə 4 dənə yalandan bir əhrumu e, necə deyirlər, nizarətisi var üstündə. Onu da məməl eləmirsiniz. Çünki mafiyasız, quldursuz. Bu bizim millətimizin günüdür. O məpaq dedim. Sizin o iddia eləndiyiniz İslamçı ha deyirsiz İslam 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 İslam. Biz hamımız müsəlman olar. Əvvəl Allah e, millət dinindən keçməyibdi. İndi <coughs> biz inanırıq ki ölkə laik olmalıdır. Din yerində, dövlət yerində, siyasət yerində. Bunun da ən gözəl nümunəsi Ayətullah Şəriətəmadari idi ki, deyirdi vilayət fəqih ziddidir bəşərdir. poza görə yerində ola, din görə mədalla görə yerində olum, amma kətin siyasəti də görə işini görə. O gündə öldürdüz, o yazığı Ayetullahı qoymadız məyt namazda qılalar. Ayetullah şəh, sizin Xumeyniniz Ayetullah şəhədət mədarinin su tökən idi, əlinə su tökən idi. Xumeynini şəhriyyət mədarə ölümündən qurtarmışdı. Ay amilə utanmaz. Xumeynini şəhriyyət mədarə ölümündən qurtarmışdı. Xumeyni şəhriyyət mədarinin əlinə su tökən belə deyildi. Qoymadılar məyit namazı. Fikirlisiz Azərbaycan milləti vuruları yatdan çıxardı. Fikirsiz Azərbaycan milləti unudubdur. Pişəvərin başına gətirdik, xiyabanın başına gətirdik, Şəhriyyət meydanının başına gətirdik. Ayturulla Şəhriyyət meydanının dediyi kimi, din öz yerində, dövlət öz yerində. Amma siz key belə din-din deyirsiniz ha? Elə Putinim peyğəmbəri deyil ki, məmləkət küfründən qabağa get, qabağa gedən zülmünən yetməz. Siz zülmü hətta əlaya, əlaya çıxardıbsınız. Hətta əlaya çıxardıbsınız. Milləti yoxuq eliyibsiz, millətin evində çörəyə, çörəyə yoxdur yeməyə. Millətin uşağının əmniyyəti yoxdur, siz nə eliyizdə? Ona görə bu zülm davam edə bilməyəcək. E salih və adil məhkəmələrdə bu millətə cavab verəcəksiz. Ay Salman Khudodad və ay Amile. Azaraz az, News izləyiciləri, başqa bir analiz proqramı ilə xidmətinizdə oldum. Sağ ol, əsən qal.